hər birinizi salamlayıram. Bu günləri Azərbaycan Respublikasının Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin Maliyyə Yardımı Öyrədərək Öyrənilir Gənclərin İntellektual İnkişafına Dəstək İctimai Birliyinin təşkilatçılığı ilə icra olunan Solo Brain Fərdi İntellektual Turnirinin qrup mərhələsinin oyunları üçün yığışmışıq. Bu günləri A və B qrupundakı görüşlər baş tutacaqdır. Əvvəlcə bizdə seçim turu bildiyiniz kimi keçirildi və seçim turunda fərqlənən 16 gənc qrup mərhələsində vəzifə qazandı. Hər qrupda 4 gənc mübarizə aparır, A qrupunda da, B qrupunda da. Hər qrupda ən yaxşı nəticə göstərən 2 gənc yarım final mərhələsində vəzifə qazanacaq. Növbəti günlərdə isə biz yarım finalının görüşlərini keçirəcəyik. Bu günlər A, B, sabahlar isə C və D qruplarının görüşləri baş tutacaq. Bu mərhələdə ümumilikdə 16 sual səslənəcək. Hər sual yenə 1 xal dəyərindədir. Bildiyiniz kimi bu dəfə biz Braille formatında oynayırıq. Sizin qarşınızda oyun düymələri var. Qaydalarla belədir ki, sual səslənəcək. Sual səslənəndən sonra vaxt getdi deyiləcək və sizin suala cavab tapmağınız üçün 20 saniyə vaxtınız olacaq. 20 saniyə ərzində cavabı bilirsinizsə, öz versiyanızı səsləndirməkdən ötəri düyməni sıxacaqsınız. Düyməni sıxandan sonra aparıcı tərəfindən, yəni mən tərəfindən sizə adınız çəkilərək suala cavab vermək hüququ sizə veriləcək. Və o zaman yalnız sualın cavabını verirsiniz. Əgər sualın cavabı doğrudursa, biz sizin aktivinizə xalı yazırıq və növbəti suala keçirik. Əgər yanlışdırsa, biz bunun səhv olduğunu bildiririk və digər iştirakçıların cavab vermə hüququ yaranır. 20 saniyə ərzində heç bir oyuncu düyməni sıxmazsa və yaxud da bütün iştirakçılar yanlış cavab verərsə, sualda xal oynanımı belə deyim, sıfırdan dəyərləndirilir və növbəti suallar yenə də bir xal dəyərində olacaq. Bu qayda ilə davam edəcək. Yekunda 16 sualın sonunda ən çox xal toplayan iştirakçı, 2 iştirakçı yarın finala çıxacaq. Əgər müəyyən bərabərlik durumu yaranarsa, əlavə sual səsləndiriləcək. Düşünürəm ki, qaydalar hamınızı aydın. Yarışınıza başlayın bilərik. Sual nömrə 1. Bu, 1904-1907-ci illərdə Rusiyanın, İngiltərənin və Fransanın hərbi siyasi bloku olub. Sonralar 1915-ci ildə İtaliya və Yaponiya bu ittifaqa qoşuldu. Vaxt etdi. Antanta İttifaqı. Doğrudur, Antanta İttifaqı. İlk qaldır ki, ikinci sual belədir. Hərəkəti qurtlar tipinə aid olan bu canlı tromblaşma, qanlaqdalanması kimi xəstəliklərin müalicəsində mühüm rol oynayır. Vaxt etdir. Narıncı Qılın Səfərov. Zəli. Doğrudur, Zəli. Aktivinə növbəti qalı yazdırınız. Sual nömrə 3. Karib dənizində yerləşən bu ölkənin paytaxtı Kingston şəhəridir. Bu ölkə Hüseyin Bolt'un vətənidir. Vaxt etdi. Kuba. Kuba yanlış cavabdır. Cavab vermək bu digər qatlar getdi. Narıncı. Yeniz evarında. Yanlışdır. 10 saniyə qaldı. Narıncı. Sarı. Bəli, eksika. Yanlışdır. 5 saniyə. Angola. Yanlışdır. Paytaxtı Kingston şəhəri olan həmçinin məşhur atlet Hüseyin Bolt'un vətəni Yamaykadır. Bu həyəcan siqnalı Morze əlifbasındakı 3 xətt, 3 nöqtə, 3 xəttdən ibarətdir. Vaxt etdi. Rəqsanə Mehdiyeva aktivinin iç qalı yazdı. Sual nömrə 5. 1950-ci Dünya Çempionatının final görüşü Braziliyanın bu stadionunda baş tutmuşdu. Vaxt etdi. 1950-ci Dünya Çempionatının final görüşü Braziliyanın bu stadionunda baş tutmuşdu. 10 saniyə qaldı. Sual nömrə 6. Altı. 1988-ci ildə çəkilmiş
Qanuni İdman filmində baş rolu bu Belçikalı məşhur aktyor ifa etmişdi. Vaxt etdi. Narıncı. Silvestr Stallone. Yanlışdır. 1988-ci ildə çəkilmiş Qanuni İdman filmində baş rolu bu Belçikalı aktyor ifa etmişdi. Döyüş filmlərinin məşhur qəhrəmanıdır. 10 saniyə qaldı. Yox, bir dəfə. Hər kəsin bir dəfə cavab verməyə bu var. Belçikalı. 3 saniyə, 2 saniyə, 1 saniyə. Mən ümid edirəm ki, siz bu aktoru tanıyırdınız, ancaq tələsdiniz və ya planınıza gəlmədiniz. Bəli, Jacob van Damme. Orada sol yarımdakı Van Belçikalı hayvanlara məxsus xal götürülmədi. 8-ci sualdan sonra ümumi xal durumundan sizi tanış edəcəm. Növbəti suala keçirik. Sual nömrə 7. Taylandda yaranan və Muay Thai adlanan idman növünün digər adı belədir. Vaxt getdi. Taylandda yaranan Muay Thai adlanan idman növünün digər adı belədir. Kırmızı. Taekwondo. Yanlışdır. Kung Fu. Yanlışdır. Yaşıl. Narıncı. Karate. Bu da yanlışdır. Hamı cavab verilmək hüququnu bitirdi, ona görə startı uzatmanın mənası yoxdur. Söhbət Muay Thai idman növünün digər adı olan Thai boksdan gəlir. Tayland boksu. Tayland və qeyd etdiyim Muay Thai. Onun bilinç edirəm. Mehdi Bərəksanə qırmızı düymədə olan iştirakçımız 1 xal. Narıncı düymədə Qılınc Cəfərov 2 xal. Digər masalar yaşıl və sarı olan Əsgərzadə Nihatla Yusifov Fərdin haqqında isə xal yoxdur. Bunu deyirəm ki, növbəti suallar sizin üçün o qədər də çətin olmayacaq. Və inanlı olmanızı sizdən belə deyim, xahiş edirəm. Bilirsinizsə, sıxın düyməni cavab verin, çəkinməyin, suala diqqətlə qulaq asın. Əslində, o qədər də qəliz suallar deyil, deyə düşünürəm. Saray Batu bu orta əsr dövlətinin paytaxtı olub. Vaxt etdiniz. Narıncı. Göytürklər. Yanlışdır. Saray Batu bu orta əsr dövlətinin paytaxtı olub. Sarı. Kırmızı. Yanlışdır. Vaxt edir. Konstantinopol. Saray Batu bu orta əsr dövlətinin paytaxtı olmuşdur. Moğollar deyil, yanlışdır. 4 saniyə. Türk dövlətidir. Mongolistan ödədir. Mongolistan Türk dövlətidir. Söz keçirik. Sual nömrə 13. Gələ bu nəstəqəm kiməsə uğur gətirəcəkmi? Cənubi Afrika yazıcısı Peter Abrahamsın romanı əsasında Qara Qarayev bu baleti yazmışdır. Start, Qılınc Cəfərov cavab vermək. İldırımlı yollarla. Doğrudur, İldırımlı yollarla. Dərsanə Mehdiyə və Abdinə ikinci xalı vəzir edirəm. Cəmi iki sual qalıb, ola bilsin bərabərlik olarsa, əlavə suallar səsləndirəcəm. 15-ci sual belədir. Diqqətli olun. İldırım ötürəni bu Amerikalı siyasi xadim ixtira edib. 100 ABŞ dollarının üzərində də onun şəklini görə bilərik. Vaxt etdi. Narıncı, əgər ilk iki yer bəlli olmasa. 16-cı sual belədir. Zənzibarda anadan olmuş bu müğənni uzun müddət Queen qrupunun vokalisti, piyanocusu və lideri olmuşdur. Vaxt etdi. Dərsanə Mehdi və Abdina sonuncu xalı yazdı. Beləliklə, əsbər onlara cavab tapmağa çalışdılar. Yekunda A qrupunun nəticələrini elan edirəm. Rəqsanə Mehdiyeva 3 xal, Qılınc Cəfərov 5 xal, Nihat Əsgərzadə xal toplamadı, Fərid Yusifov isə 1 xal topladı. Beləliklə, A qrupunda 5 xal toplayan Qılınc Cəfərov və 3 xal toplayan Rəqsanə Mehdiyeva yarım final mərhəsinə vəsir qazandılar. Növbəti yarım final görüşündə onlara uğurlar arz edirik. Digər iştirakçılarımıza da təşəkkür edirik iştirakçılarından dolayı. İndi isə biz B qrupunun görüşlərində keçirik. Təşəkkürlər, yəni sizə. Gördüyü bildiyiniz kimi,
Azərbaycan Respublikasının qeyri hökumət təşkilatlarından dövlət dəstəyi, agentliyinin maliyyə yardımı öyrədərək öyrənilir kəslərin intellektual inkişafını dəstək ictimai birliyinin tərəfindən icra olunan Solo Brain fərdi intellektual turnir layihəsinin qrup oyunları bu gün start götürür. Siz belə qrupunda qərarlaşan gənclərsiz seçim turunda uğurlu nəticə göstərən 16 gənclərdən 4-ü hazırda bir qrupunda mübarizə aparır. Bu qrupdan isə yenə 2 iştirakçı yarı final mərhələsində vəsiqə qazanacaq. Sualların sayı 16-dır. 16 sual ərzindən çox hal toplayan 2 iştirakçı növbəti mənəliyə yüksələcək. Əgər hər hansısa bir bərabərlik durumu yararlanarsa, o zaman həmin iştirakçılar arasında növbəti suallar səslənəcək. Düymələrlə bağlı isə onu deməliyəm ki, sual səslənəndən sonra vaxt getdi deyiləndə aparıcının, yəni mənim düyməm işığım yanacaq və ışıq yanandan sonra sizin cavab vermək hüququnuz olacaq. Cəmi 20 saniyə vaxt ərzində bu sualı cavablandırmalısınız. Səhv cavab bal aparmır, hər doğru cavab bir xal dəyərindədir. Amin, uğurlar arzu edirəm, başlayan artıq. Sual nömrə 1. Bu ştat ərazisinə görə Amerika Birləşmiş Ştatlarının ən böyük ştatıdır. Vaxt etdi, qırmızı. Alaska. Doğru, Alaska. Allah verdiyi nəsil iç halı aktivinə yazır. İkinci suala keçirik. Sual nömrə 2. Bu sehirli sözə ilk dəfə bizim Eyranın 2-ci əsrində yazılmış tibbi traktatda rast gəlinir. Vaxt getdi. Narıncı. Abrakadabra. Doğrudur. Abrakadabra. Göyüşə sual. Bu yeganə cüd sadə ədəddir. Vaxt getdi. Qırmızı. 2. Doğrudur. 2. Allah verilir nəsib. Doğru cavab verilir. Sual nömrə 4. Bakı şəhəri Bosniya və Hersegovinanın bu şəhəri ilə qardaşlaşır. Vaxt getdi. Hersegovinanın bu şəhəri ilə qardaşlaşır. 10 saniyə qaldı. 1400-1468 Cavab verilmək hüququn aramızdadır. 1400-də qardaşlaşmaq qoyulur. Doğrudur, qardaşlaşmaq və qardaşlaşmaq dövlətlərindən söhbət gedirdi. Narıncı Erdoğan idi, Erdoğan aktivinə ikinci xalı yazdı. 1979-cu ildə ekranlara çıxan və Naxçıvanda çəkilən bu filmdə baş rolu Rasim Balayev ifa etmişdi. Vaxt getdi. Çox məşhur Azərbaycan filmidir. Tarixi qəhrəmanlarımızdan bir nəsr olunub. Narıncı. Babək. Doğrudur, Babəkdən söhbət gedirdi. Erdoğan. Üçüncü xalı qazanır. Sual nömrə 7. Körpə adlanan atom bombası Yaponiyanın bu şəhərinə atılmışdır. Vaxt getdi. Sarı. Hiroşima. Doğrudur. Hiroşimadan söhbət gedildi. Agil iç xalı qazanır. Gəlin, yaxşı davam edirsən. 8-ci sualdır. Məncə artıq xalları elan etməyin vaxtıdır. Çünki bizdə əsas raundda 16 sual olacaq. 16 sualın 8-i artıq səslənir. 8 suala ikisinə Allah verir, nəsir doğru cavab verir. 4 suala Göyüş Ötkəl Duran, Salmanova Adilin haqqində bir xal var. İbrahimova Nəlvində isə hələ ki xal yoxdur. Bu şəhərində 4-sə yaxın körpü var. Vaxt getdi. Qırmızı. Yenisi. Doğrudur. Nəsir doğru cavab tapdı. Venesiya öz körpülərinin ön məşğuldu. Sual nömrə 11. Atalar sözünə inansa, gözəlliyin 90%-ni o təşkil edir. Demək olar ki, 2 saniyələrdə, 2-ci saniyədə cavab tapıldı. Sual nömrə 13. Sakit okyanın cənub şərqində yerləşən bu ölkə iki böyük adadan, şimal və cənub adadan ibarətdir. Vaxt getdi. Ölkə iki böyük adadan, şimal və cənub adalarından ibarətdir. Yerli xalqın adı isə Maorilərdir. İnşallah. Qırmızı. Bəlkə Avstraliyalılar. Yanlışdır.
Avstraliyanın qonşusudur. Narıncı. Doğrudu, Yeni Zelandiyadan söhbət gedirdi. Elturanla doğruca 16 belədir. Qan azlığı xəstəliyinin elmi adı belədir. Vaxt getdi. Qırmızı. Yanlışdır. Gedirdi. Cavab verdi Elturan. B qrupunda bu nəticələr qeyd alındı 16 sualdan sonra. Allahverdiyev Nəsir 4 xal, Göyüşov Elturan 8 xal, Salmanov Aqil 1 xal, İbrahimov Nərmin 0 xal. Yekun nəticələr əsasən Göyüşov Elturan 8 xalı qrup birincisi kimi, Allahverdiyev Nəsir isə qrup ikincisi kimi yarın finala vəsifə qazandı. Uğurlar arzu edir gənclər. Artıq bununla da B qrupunun görüşləri başa çatdı. Sabahları bizdə C və D qrupunun oyunları olacaq. Hamınıza uğurlar olsun.